növbəti qonağımız da son illərdə çox aktuallaşan autizm xəstəliyi, autizm xəstəlikdirmi, yoxsa bir sosial problemdirmi bunun açıqlamasını verməsi üçün Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzin psixoloqu Gülnar xanım Orucevanı studiyamıza dəvət etmək istəyirəm. Gülnar xanım, buyurun. Salam, xoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun. Bütün gözəl xanımları Səlis Danışıq, Xavər xanım yığıb öz başına. Necəsiniz? Sağ olun, siz necəsiniz? Buradan salamlayırıq yeri gəlmişkən Səlis Danışıqın bütün kollektivini, Xavər xanım başda olmaqla. Gülnar xanım, gəlin bu autizm məsələsinə biz aydınlıq gətirək ki, nədir, niyə bu sözü biz tez-tez eşitməyə başlamışıq? Biz bu sözü əslində tez-tez eşitməyə başlamışıq, amma biz bunu bir xəstəlik kimi qoyuruq. Amma autizm, birinci onu qeyd eləmək istəyərdim ki, bir xəstəlik deyil, bu bir sindromdur. Autizm uşaqlıq yaş dövründən başlayan və həyatı boyu davam eləyən sosial münasibətlər və ünsiyyət sferasında problemlərin olması ilə əlaqəli bir problemdir. Autist uşaqlar gördüklərini, eşitdiklərini, hiss etdiklərini normal şəkildə qəbul edə bilmir və bu da onların davranışına yansıyır. Belə uşaqlarda ən çox əqli cəhətdən problemlər ortaya çıxır. Yəni, autist uşaqların 70%-ə qədəri əqli cəhətdən qüsurlu olur. Amma digər 10%-i, digər 10%-inə gəldikdə bunlarda daha yüksək qabiliyyətlər olur. Belə rəssamlıq, riyazi hesablamalar, bunlarda daha üstün qabiliyyətlər olur və bu qabiliyyətləri ortaya çıxarmaqda biz mütəxəssislərin böyük rolu var. Bu uşaqların özlərinə məxsus tipik xüsusiyyətləri var. Məsələn, bir valideyn necə bilə bilər ki, onun uşağı autizmdən əziyyət çəkir? Bəli. Bir valideyn bu uşaqların xarakteri xüsusiyyətlərini bir daha nəzərlərə çatdırıram. Autist uşaqlarda göz kontaktı olmur. Yəni, biz danışanda həmin uşaqlar bizə baxmırlar. İkinci bir tərəfdən, tək qalmağı seçirlər, məhdud maraq dairəsi olur, digər insanlar onlara maraqsızdır və yaxud da ki, həddən artıq agresivdirlər, həddən artıq laqeyd və ya həddən artıq əşyalara, eləcə də insanlara bağlı olurlar, gedib gəldiyi yola bağlıdırlar. Yəni, bir yolla gedibsə, bunu digər ayrı bir gün həmin yolla aparmasaq, həmin uşaqlar getməyəcək, gedib gəldiyi yola bağlanırlar. Səbəbsiz gülür, səbəbsiz ağlayır, qeyri-ixtiyarı insanlara fərqli gələn davranışlar sərgiləyir. Bu uşaqları biz ən çox reabilitasiya, EBA terapiyası tətbiq edirik. EBA terapiyası həftəlik 40 saatlıq məşğələ nəzərdə tutur. Həftəlik 40 saatlıq məşğələni günü uzadılmış qruplarımız var. Günü uzadılmış qruplarda biz 30-35 saatini tam ödəyirik. Ona görə də uşaqlar, bizə müraciət eləyən autizm sindromlu uşaqlar 15 gün ərzində 30% nəticə ilə göz önünə çıxırıq. Bu gün uzadılmış qruplar nədir? Bir valideyn uşağını psixologa və yaxud da loqopedə apara bilər. Amma bu kimi görəcək? Loqopedi, psixologu və özünü. Bu uşaqlar isə təkliyə meyilli və tək qalmaq istəyirlər. Sanki bizə belə gəlir. Amma əslində bu uşaqların ünsiyyətə daha çox meyilləri var. Və bu uşaqlara ünsiyyətə, biz bunları cəmiyyətə inteqrasiya etməliyik. Cəmiyyət bilməlidir ki, bu cür sindromlu uşaqlar var. Necə Down sindromlu uşaqları cəmiyyət qəbul edib, eləcə də autizm sindromlu uşaqları cəmiyyət qəbul etməlidir. Və valideynlər də biraz açıq olmalıdır. Çünki bir çox valideynlər gizlədirlər bu problem olan uşaqları. Evə qapıyırlar uşaqları. Bu nə dərəcədə düzgündür? Yəni, bir çox valideynlər onları ictimai nəqliyyatda aparıb gətirmədə çətinlik çəkdiyinə görə, digər insanların onu qınağa tutduğuna görə, belə uşaq sanki buna bir eyib kimi gəldiyinə görə bunları gizlətməyə çalışırlar. Ancaq biz bunları cəmiyyətə inteqrasiya eləməliyik. Biz bunları eğitimlər, xüsusi EBA terapiyası vasitəsilə gün ərzində biz bunlarla 10 saat uşaq bizimlə olur. Burada onlar sizə bağlanmır ki, uşaqlar? Yox, bizə bağlanmırlar. Biz o bağlılığı aradan qaldırırıq. Bağlansa belə, biz onları nəinki yaşam koçlarımız fəaliyyət göstərir. Yaşam koçlarımız, yəni bir valideyn uşağa mütəxəssisi aparır və o loqopedi görür, psixologu görür, evinə dönür. Bu, öyrəndiyini bəs harada tətbiq eləyəcək? Bu, sual ortaya çıxır. Öyrəndiyini tətbiq eləmək üçün biz bunları qrup terapiyaları eləyirik. Gün ərzində uşaq bizdə olduğu vaxtda nəinki öyrənmə, 4 saat və yaxud da 5 saat, yəni IQ səviyyəsinə görə, yəni bizdə nit qüsurlu uşaqlar, Down sindromlu uşaqlar və autizm sindromlu uşaqlar fərqli-fərqli qruplarda yerləşdirilib və onların IQ səviyyəsi testdən keçirilir, testdən keçiriləndən sonra qruplara yığılır. Yəni, IQ səviyyəsi aşağı olan bir uşaqla IQ səviyyəsi yuxarı olan bir uşağı eyni qrupa salmırıq. Çünki bu, onlardan və yaxud da ki, agresiv uşaqlarla sakit uşaqları eyni qrupda cəmləşdirmirik. Çünki biri agresivdirsə, digəri onun
ondan aqressiyanı götürə bilər. Ona görə biz belə uşaqları müxtəlif qruplarda saxlayaraq gün ərzində psixoloq, logoped, əmək terapevti, idman və pedagoglar gün ərzində fərdi olaraq 4-45 və yaxud da 5-45 dəqiqədən ibarət dərsləri keçirilir. Ondan sonra isə qrup şəklində həmin uşaqlara digər bacarıqlar və vərdişlər yiyələnir. Eləcə də bu uşaqların ayaq yolu vərdişini yaradılması çox çətin bir proses olduğuna görə bu işdə də valideynlərimizə kömək edirik. Yəni, onlara quruluq cədvəli verməklə bu işi də valideynlərin üzərinə düşən yükü yüngülləşdirməyə çalışırıq. Və bu uşaqlarda qorxular xüsusilə, qorxuların aradan qaldırılmasını da aparırıq. Qorxuların aradan qaldırılması valideynlər tərəfindən aparıla bilmir. Çünki burada beynin qoruyucu mexanizmi, işləmir. Beynin qoruyucu mexanizmi işləmədiyinə görə bu uşaqlar qorxuları davranışlara köçürə bilmirlər. Beynin biz terapevtik oyunlar vasitəsilə uşağın nədən qorxduğunu aydınlaşdırırıq. Və məlum olduğuna görə bu uşaqların qorxuları digər uşaqların qorxularından fərqli olur. Çünki bu uşaqlar adi sudan, hündürlükdən, yüksəklikdən, qaranlıqdan və digər şeylərdən qorxurlar. Bu qorxuları aydınlaşdırmaq lazımdır və bu qorxunun aradan qaldırmaq lazımdır. Valideynlərimizə bu işlə də dəstək oluruq. Gülnar xanım, bu neçə yaşda daha sıx rast gəlirik və qız və oğlan uşaqlarında hansılarda nisbətdə daha çox rast gəlir autizm problemi? Əslində, yaş baxımından bəzən valideynlər bizə deyir ki, mənim uşağım normal danışırdı, hər hansı bir vaksinasiyadan sonra belə bir problemlə üzləşdi. Xeyr, əsla belə deyil. Autizm anadan gəlmə və sonradan yaranma olur. Anadan gəlmə olduqda biz bu uşaqları görürük ki, yuxudan ayılır, ananı axtarmır, ağlayır. Biz bunları oftalmoloqa aparıq ki, uşaq kördür. Amma bu uşaqda görmə problemi yoxdur. Sadəcə göz kontaktı yoxdur və buna görə oftalmoloqları aparırlar. Sonra isə 1 yaş 6 aylıqdan sonra olmuş nitqin itməsi ilə, deyir mənim uşağım danışırdı, sonra nitqi itdi. Ən çox özünü görsədir 1 yaş 6 aydan sonra. Ancaq diqqətli valideynlər bunu 1 yaş 6 aydan sonra belə bir halla rastlaşanda mütəxəssislərə aparır və bunu düzəltməyə çalışır. Ancaq 5 yaşından sonra bunu düzəltmək biraz çətin məsələ olur. Çünki bu uşaqlarda xüsusən nitq problemləri olur. Nitq problemləri hansılar olur? Birinci, nitqin olmaması. Yəni, ümumilikdə danışmırlar. Yəni, 70%-ə qədəri ümumi nitqin yoxluğu ilə bizə müraciət edir. İkinci, olmuş nitqin itməsi, afaziya. Yəni, 1 yaş 6 aya qədər bu uşaqlarda nitq olur, 1 yaş 6 aydan sonra isə bu uşaqlarda nitq olmur. Üçüncü, exolalik danışıq. Exolalik danışıq nədir? Bizim dediyimizi uşaq eyni ilə bizə qaytarır. Dördüncü, musiqi ilə, reklam rolikləri ilə danışır. Yəni, bu uşaq televizorda nəyi görəcəksə, bunu əzbərləyəcək və bunu bizə qaytaracaq. Və digər tərəfdən, ümumi nitqi olduğu halda ailə üzvlərindən başqa digər insanlarla ünsiyyətə girmirlər. Yəni, bunlar sosial münasibətlərdə, özlərinə dost tapmaqda, digər xəyali oyunlar oynamaqda, yaradıcılıq bacarığını inkişaf etdirən oyunlar oynamaqda çətinlik çəkirlər. Ola bilər, bir autistin heç dostu olmasın, amma bizim mərkəzə gələndən sonra bunların 1, 2, 3, yəni çox olmur, ancaq bir neçə dostu olma ehtimalı böyükdür. Və valideynlərimizə sonda, valideynlərimizə nəyi tövsiyə eləyərdim? Buyurun, buyurun. Autizm sindromlu uşaqlar. Birimizin autizm sindromlu uşağımız varsa nə etməliyik? Yəni, birinci, övladınıza səbirlə, təmkinlə yanaşın. Övladınızın müvəffəqiyyət qazanacağına daimi inanın. Övladınızı sizi eşitməsə belə, siz övladınıza daha qayğı ilə yanaşın. Bir əşyanı ona göstərmək əvəzinə, əlindən almaq əvəzinə əşyanı ona təqdim edin, görsədin. Bu əşya deyilsə, meyvədirsə, onun dadına baxdırın. Yəni, uşağınıza daha qayğı ilə yanaşın. Uşağınıza digər uşaqlarla müqayisə etməyin. Ən önəmli, digər uşaqlarla müqayisə olunanda fərqi görəcəksiniz. Amma onu olduğu kimi qəbul edin. Onu digər uşaqlarla müqayisə etmək lazım deyil. Yəni, autizm artıq bir xəstəlik yox, sadəcə bir sindromdur. Və siz də yəqin autizmli xəstələrə dəstək məqsədindən elə bugün belə mavi geyimlisiniz, göyrəngli geyimlisiniz. Çünki onların rəngləri də bildiyim qədərlə göyrəngdir. Gülnar xanım, mənə çox xoş oldu sizi studiyamızda görmək və vaxtımız az olsa da mən sizi bölmədim ki, tam belə istədiyimizi çatdıraq tamaşaçılarımıza və mən əminəm ki, tamaşaçılarımız özünlərinə lazım olan mesajları aldılar. Minnətdaram sizə, çox sağ olun. Sağ olun, şad oldum. Və Xavər xanımına təşəkkür edirik ki, belə gözəl mütəxəssisləri bir araya toplayıb və Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəz artıq
artıq 10 ildən artıqdır ki, xalqımızın keyfiyyətli xidmətində durub və əziz valideynlər, övladınız səlis danışa bilmir, kəkəliyirsə, səlis danışıq loqopedik mərkəzinin rəhbəri Xavər Abdullayeva kəkələmə probleminin həlli üçün Azərbaycanda ilk loqopedik aparatla müalicə üsulu təqdim edir. Xaricdən gətirilmiş abiliton loqopedik trenajorla aparılan müalicə nəticəsində qısa müddətdə nitqdəki qüsur kəkələmə aradan qalxır. Övladlarınızın gələcəyini səlis nitq və sağlam ruhla başladın. Bunun üçün səlis danışıq loqopedik və psixoloji mərkəzə müraciət edin. Və qeyd edim ki, səlis danışıq loqopedik və psixoloji mərkəzi Az öncə Gülnar xanım vurguladı ki, xüsusi günü uzadılmış qruplar fəaliyyət göstərir ki, burada sizin övladınızdan 1-2 saat deyil, gün ərzində iş aparılır ki, bu da daha gözəl nəticənin təminatı deməkdir. Və təşəkkür edirik bizim sponsorumuz Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzə, çünki Səlis Danışıq sizə peşəkarları vəd etmir, onları təqdim edir. Ünvan Nərimanov, Rayon Fətəli Xan Xoski küçəsi 169A. Və növbət